müharibə dövründə yəni biz hiss etmədik ki, müharibə var. Nəsə çətinliyimiz olmadı. Silah tərəfindən, geyim tərəfindən, qida tərəfindən, yəni hər bir şeylə biz o müharibədə təmin olunduq. Qoşqar Qəribov vətən müharibəsi qazisidir. O 2000-ci ildən 2004-cü ilə də Naxçıvan Muxtar Respublikasında motatıcı tağım komandiri və motatıcı bölük komandiri kimi xidmət edib. Elə ehtiyatda olan zabit olduğuna görə də vətən müharibəsi öncəsi təlimlərə çağırılıb. Müharibədən qabaq kimya sənaye parkında, Azərflus zavodunda mühəndis qrup rəhbəri kimi fəaliyyət göstərdim. Fəaliyyətimi göstərdiyim vaxtların, yəni 21 sentyabr tarixində mənə zəng oldu ki, təlim toplanışına gəlməsin. Qoşqar Qəribov təlim toplanışının ardından sentyabrın 27-sində Füzuli istiqamətində döyüşlərə qatılır və Zenit Raket Brigadasında heyət rəisi kimi xidmət göstərir. Döyüşdə Füzuli, yəni Cəbrayıl, Qubadlı, Zəngilan, Xudafəni istiqamətində düşmənin hava qoşunlarını məhv etmişik. Dəmir yumruq ətrafında birləşərək düşmənə lazımlı qüvvəmizi göstərdik və işğal altında olan torpaqların azad edilməsinə nail olduq. Və buna görə də bugünkü gündə biz Cənab Ali Başkomandana bir qazi kimi, bir müharibə iştirakçısı kimi öz təşəkkürümü bildirirəm. Qoşqar müharibədən sonra səhhəti ilə əlaqədar öz mülki işinə davam edə bilmir. İşsiz qalan qazimiz Sumqayıt Şəhər İcra Hakimiyyətinə müraciət edir və nəzarət müfəttişi vəzifəsinə təyin olunur. Sumqayıt Şəhər İcra Hakimiyyətinin tərkibində əlaqələndirmə mərkəzi var. Həmin mərkəzdə məni yönləndirirlər. Həmin mərkəzin də iş prinsipi ondan ibarətdir ki, şəhid ailələri, müharibə qazilərinin, müharibə iştirakçılarının sosial işlərinə maraqlanmaq və hər hansı bir çətinlik olarsa bu mərkəz həmin çətinliyi aradan götürür. Və bu mənim də işsizlik problemimi həll olunması üçün onlar mənə bildirir ki, 3 gün ərzində siz işlə təmin olunmasın. Belə 3 gün keçmədi, mənə bildirdilər ki, sən Sumqayıt Şəhər Nəqliyyat 1 MMC-nin idarəsində çalışacaqsan və ora müraciət et və oranın rəhbərliyinə görüş. Mən də bununla əlaqədar olaraq Sumqayıt Nəqliyyat 1 MMC-nin rəhbərliyinin yanında oldum. Hal-hazırda da mən xidmətimi, fəaliyyətimi burada aparıram. Sağ olsun idarə rəhbərliyi də mənə burada yüksək əmək haqqını işə qəbul edib. Dövlət tərəfindən dəstək göstərilən digər bir qazimiz isə Aydın Zuxrabovdur. O, 2014-cü ildə həqiqi hərbi xidmətdə olub. Daha sonra müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu kimi orduda xidmət edib. Mən 2016 aprel döyüşünün iştirakçısıyam. Apreldə mən qaldım orada, əsgər ucu təxris olunmalı idim. Könüllü olaraq qaldım orada, iştirak elədi aprel döyüşündən. Bir az sonra təxris oldum, gəldim evə. Bu, axırıncı 44 günlük müharibədə. Ayın 27-si, sentyabrın 27-si yazıldım vankomatda, 29-u ucu getdik. Ayın səfələmirəmsə 30-u yoxsa 1-i idi, yoxsa getdik Füzuli, Füzulidən başladıq irəlləməyə. Füzuli Cabrayıl Xozavənd döyüşlərində iştirak eləmişəm. Sus təyinatçılara təxliyə qrupundaydım indiki döyüşlərdə. Özüm kəşfiyyatçı olmuşam. Müharibədən qaydandan sonra Aydın dövlətin tam dəstəyini hiss edərək yenidən öz mülki işinə davam edib. Məşğulluq idarəsindən zəng gəldi, sağ olsunlar. Dedilər ki, nəsə yardım, kömək lazımdır, yəni müraciət eləyə bilərsən. Getdim, yaxınlaşdım məşğulluq idarəsinə, kursları keçdim, avtosilingər avadanlığı ilə mənə təmin elədilər, sağ olsunlar. Podyomnik, pres, kompresor, nə bilim, hər şeydə nə lazımdır. Yəni, mənim işimə yarayan hər şey, şükür Allah'a. Sağ olsunlar, veriblər, işləyirik. Aydın və Qoşqar da daxil olmaqla 13.000-dən çox qazi və şəhid ailəsinin üzvünün məşğulluğu təmin edilib. Biz 7.800-ə yaxın qazi və şəhid ailəsi üzvünü özünü məşğulluq proqramına cəlb olunmasını təmin etmişik. Bu vətəndaşlar müxtəlif sahələr üzrə, istehsal, xidmət və kənd təsərrüfatı sahələri üzrə proqrama cəlb olunublar. Onlar özlərinə uyğun biznes sərfləri seçimini eləyiblər. Daha sonra həmin vətəndaşların təlimlərdə iştirakı təmin olunub və son mərhələ olaraq bu vətəndaşlar növbəli şəkildə proqram çərçivəsində aktivlərlə təmin olunublar ki, bu da onlar üçün yeni iş yerləri yaradılması, həmin şəxslər üçün kiçik bizneslərin yaradılmasına imkan verib. Bundan başqa digər bir istiqamət olaraq qazi və şəhid ailəsi üzvlərinin işlə təminatı prosesi həyata keçirilib. Bu 5300-dən çox şəxsin biz artıq işlə təminatı prosesini həyata keçirmişik. Bura həm daxildir məşğulluq marafonu çərçivəsində işlə təmin olunan şəxslər, mövcud vakansiyalar üzrə işlə təmin olunan şəxslər 2500-ə yaxın
yaxın təşkil edir biz qazi və şəhid ailəsinin məhz məşğulluq marafonu çərçivəsində işlə təminatını həyata keçirmişik. Bu şəxslərdən 2044 nəfərini qazilər təşkil edir, digər yerdə qalan şəxslər isə şəhid ailəsinin üzvləridir. Şəhid ailələrinin üzvləri və qazilər daim dövlət başçısının və aidiyyatı qurumlarının diqqət mərkəzindədir. Bu kateqoriyadan olan insanların sosial problemlərinin həlli üçün davamlı addımlar atılır və sosial dəstək tədbirləri davam edəcək.